Sarıyer. Bay Elfon. Hoş geldin sen. Gel balam gel. Salam. Salam Temirem, necəsiz? Olacağım, yaxşı olasın. Salam Elfon, salam. Necəsən? Salam, yaxşı olasın. Mən bir dənə Frəncis xala ilə görüşüm gəlmə. İçəridədir, keç, keç. Oyna da. Mən nə atmışdım? Cariyek. Cariyek? Attın. Bəyik? Hə, yek. Sən fikrin ardadır. Valla biz düzelemedik. Ben gerek uşağı yola saldım, gerek gediydim onunla. Uşağı diyor ki, Cövdet orada karşılayacak. İstiyorsan zeng edeyim. Yok, lazım değil. Özleri çatanda zeng edilir. Ne oynamalıydım ben? Yek. Valla yek. Ha, zeng edilir. Salam Cövdet. Salam Teymur kişi. Elə bu dəqiqə abinlə sizin söhbətinizi eləyirdik. Yəqin nərd çırpırsınız. Aha. Kim aparır? Kim aparacaq? Mən. Abinin fikri qabiləmanın yanındakı görəsən necə çatdı? Necə çatacaq? Çıxmışam, qarşılamışam, indi də gəlmişik kafeyə. Yeriniz məlum. Hə. Mən işlətdiyim kafe. Hə, nahar eləyirsiniz. Nuş olsun. Sağ ol. Ata, bilirsən əsas niyə zəng eləmişim? Hı-hı. Ləman dedi ki, Habil əmi gəlmək istəyir bura. Şikayət eləməyə. Mən onun tərəfdarı deyiləm. Heç Ləmanın da ürəyincə. Cövdət, elə əslində mən də sən fikirdəyəm, amma verim Habilin özü ilə bu barda danış. O şikayət məsələsi ilə bağlı, gör nə deyir. Alo. Habil əmi, salam. Salam oğlum, salam. Atam dedi ki, Ləmandan yana narahat olmusunuz. Verin bir səsini eşidim. Al salam elə kim elə, şikayət məsələsinin özündə. Mənim adımdandır, amma özündə. Alo. Ata bir də salam. Salam qızım. Çox rahat gəldim. Cövdət də çıxdı qarşıladı. İndi bir yerdəyik. Nə, lap yaxşı qızım, lap yaxşı. Ata, o şikayət məsələsində Cövdətə dedim, o da mən deyəni deyir. Bir də ki, Cövdət deyir, mən istəmirəm ailəm polis bölmələrini gəlsin. Atam, yenə özün bilən məsləhətdir. Amma Cövdət deyir ki, sən şikayət eləsən, biz də məcbur polisə gedib gəlməli olacaq. Dedin susamısan, çay istəyirsən? Olar. Kəkliyotu da attırın. Baş üstə. Bir də sənə ləzzətli mürəbbə gətirəcəm. Bakıda ondan yoxdur. Ata. Hə, qızım. Elə bildim, qat kəsildi. Yox, yox, eşidirəm. Yenə özün bilərsən, amma Cövdətlə mənim ürəyimcə deyil. Ürəyincə deyil, vəssalam, qurtardı. Çox sağ ol, ata. Teymur dedi, nahar eləyirsiniz, nuş olsun qızım. Daha çox danışıb narahat eləməyim sizi. Sağ ol, ata. Sağ olun, sağ olun. Bilmirəm uşaq nə dedi, nə demədi. Amma yaman qırışığın açıldı ya. Şükür bu günə, çox şükür. Axır ki, bunlar dil tapdılar. Cövdət Ləmana qulluq eləyirək ki, dəvənə nə lazım? Eşinə. At körün. Bu bir.